Ermeninin o getirirler Bakının paxlavasıyla çay içdirib yola salırlar. Gedir balalarımızı qırır. Ama hiç bize buradan bura baxan yoktur. Mart ayının 16-sında Binəqədi rayonu Şövkət Məmmədov 19 ünvanında yerleşen yataxananın həyətindəki taxta evlər yanıb, yanğın nəticəsində ona yaxın ailəyə ziyan dəyib. Sakinlər deyir ki, hadisə həftələr öncə baş versə də dərdlərinə çarə qılan dövlət qurumu yoxdur. Sakinlər günlərdir ya küçədə ya da qonşularda gecələyir. Vətəndaş deyir ki, Erməniyə paxlava yedizdirən hökumət isə onlarla maraqlanmır. Əhmədova Aminə Rəhimqızı, Ağdam rayonunun Gülaqlı kənd sakini. 93-cü ildən buradayıq. Yoldaşım 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Hal-hazırda eşitmir, beyində səs var. Ayın 16-sında gecə saat 12-nin yarısından bu haldadır. Hələ də bizi gəlib maraqlanıb sorsan yoxdur ki, niyə bu gündə qalmışsınız? Və biz hara deyək, kimə deyək bilmirik. Baxan yoxdur. Nə deyirlər siz o mütəmmə olsun? Vallahi heç nə, getdik qaşınkoma, qaşınkom göndərdi bizi fövqəladiyə. Fövqəladiyə getdik, bizi göndərdi qaşınkoma, o 20 yanvardakına. Sonra da dediler ki, hə, tikib verəcəyik. Hələ də bir yoxdur. Heç olmasa gəlib bu zibiri götürmürlər ki, burada el iki taxta qoyaq, bir dənə kulenka salaq üstünü gecə başımıza yarmaz. Bu pandemiya dövründə kimin qapısına gedirik? Məsafə saxla, maska tax, gedir kimin o janda yataq. Bax, bu vəziyyətdir, heç də. Başırdıq ki, Allah qoysa torpağımız alınır, evlərimizi tikəcəklər. Buradan bir toy bayramdan biz köçüb gedəcəyik yerimizə, yurdumuza. İndi hadisə də oldu, evlər yandı, əşyaları yandı, heç nə yox. Biraz o dəmir dümrü satdılar, verdilər çörəyə, də o karavatın zanını dəmir. Qalan hamısı çıxır, bax, hala deyinik, etim verdirdilər. Ondan sonra, bax, yorğandı, paltarlardı, evin əşyə qablardı, deyə, bax, da bunlar. Hamısı, bax, yorğan döşəklərdir, bax, deyə, ha. Ən paltarlardı, bax, hamısı, külə dönüb, bax. Özün də bilirsən, bahalıq dövrdü, neçə aydır pandemiyadır, iş yox, qız yox. 260 manat pensiyalım. Onunla şəkər xəstəsiyəm, iynə dərmanımı eləyim, yoxsa kişiyə eləyim, yoxsa 5 ailəni saxlayayım, yoxsa ev yaşasınlar. Qalmışam belə. Həsənova Əfsanə Telman qızı, Ağdam rayonu, yəni köçkün çünki, yəni biz yəni rayona qonaq getmişdik, Balvizimgilə. Biz gəldik, gördük ki, ya bizə yolda zəng elədilər ki, eviniz yanıb. Gəldik ki, mümkün olmadı söndürmək. Çatdırıb söndürə bilmədik. Nə bilim, hər şeyim yandı. O bu verib paltarı, qonum qonşusu adı verib, ayağımın ayaqqabısını, paltarını. Yəni maşında yatırıq, qohum əqrəbənin qapısında gedib yatırıq. Bu qonşu çağırır ki, bir gün biri gəldi çay, bir istəkən çay iç, biri gəldi çağırır ki, gəl bir loxma çörək yer. Uşaq ağlaya-ağlaya qalır ki, ev istəyirəm, yatmağa yer istəyirəm. Yoxdur, valla. Çox çətinliklə dolanırıq. Yani bu ilin günün bu vaxtında gedib kimə sığınaq? Kimin bir sığınacağına sığınaq? Heç kim yoxdur. Nə bilim, dövlətimiz də deyir ki, elə gələcəyin ki, baxıcəyin, təmizləyəcəyin, ev veriləcəyin, heç nə. Ora-bura göndərirlər. Nə bilim, heç nə demirlər bir söz ki, bizə ki, yəni ki, bizə ki, bir dərdimizdə əlac yoxdur. Hər yerə də getmişik, hamısını da gəzmişik. Tüm qaşqın komları gəzmişik, hamısını gəzmişik. Heç nə yoxdur. Belə pis vəziyyətdə var. Bir dənə əşya çıxartmamışam, bir dənə yatacaq çıxartmamışam. Heç nə. Hamısı kül oldu, heç nəyimizi çıxartmadıq. Uşağın paltarını qonşu veribdi. Mənim paltarımı qonşu veribdi, hamımızın paltarını. O qonşu çağırır ki, gəl bir loxma yiyin, qonşu çağırır ki, gəl bir loxma yiyin, heç nə. Nə bilim, valla, falan. Dövlətimizdən nə istəyirəm ki? Bizə dənə bizim bax bu komamızı gəlsin, daşdan villa da istəmirik. Gəlsin bir dənə bax belə dənə qaraltı eləsin, versin, biz burada sığınaq. Sığınaq heç olmasa başımızı soxmağa bir komamız olsun. Bir çadırdan zaddan vermədi, heç nə vermir. Ev yoxdur da, nəysə bir əlac eləsinlər bizə. Yatmağa, başımızı soxmağa bir yer versinlər bizə. Ki bu qışın günü biz körpü uşağınla biz burada bütün günü gəlləm otururam səhərdən axşama qədər mən burada. Heç nə yox, gözləyirəm ki, bəlkə kimsə haradasa gəlir. Gözləyirik, heç nə yoxdur. Axşam da orada, burada günümüzü keçirik elə.